Ötən ilin dekabrın 26-da İmişli rayonunun Qara Güvəndikli kəndində itkin düşən 11 yaşlı Rasim Xankşiyevin ailəsi avtomobil yolunu bağlayaraq etiraz aksiyası keçirib. Din Sabah az məlumat verir ki, bu haqda Azərbaycan Uşaqlar Birliyinin sədri Kəmali Ağızadə sosial şəbəkə hesabında paylaşım edib. PAN-ın xəbərinə görə səhər saatlarından başlayan aksiya darasının atası Vasif Xankşiyev bildirib ki, 9 aydır oğlunun itkin düşməsi ilə bağlı istintaqın gedişatında heç bir irəliləyiş yoxdur. İşin açılmasında vacib rol oynayan insanlar istintaqa cəlb olunmur. Ona görə də istintaqın hərəkətsizliyinə etiraz olaraq məcbur qalıb yolu bağlamaq qərarı verdi ki, şikayətçi olduğumuz şəxsləri istintaqa cəlb edilsinlər. Əlavə edək ki, 2013-cü il təvəllüdlü Xankşiyev Rasim Vasif oğlunun İmişlidə Bosəbə kanalında batması ehtimal edilir. Hadisə ilə bağlı əvvəl İmişli rayon prokurorluğunda Cinayət Məcəlləsinin 125-ci maddəsi ilə cinayət işi başlanılıb. Sonradan baş prokuror Kamran Əliyevin tapşırığı ilə cinayət işinin icraatı rayon prokurorluğu ondan alınaraq Baş Prokurorluğun İstintaq İdarəsinə həvalə olunub. Ötən ay Baş Prokuror Xankşiyevin nənəsini qəbul edib.